Nizami Hüseynov, Hədəf Şirkətlər Qrupun direktor müavini və bu forumun təşkilatçılarından biriyik. 6 aylık bir proses ərzində forma hazırlaşmışıq və bu proses ərzində 400-dən çox iştirakçıya çata bilmişik. 400-dən çox forum iştirakçısına 15 təlimçi bugün təlim verir forumda və hal-hazırda forumumuz devam edir. Təlimlər çox fərqli mövzulardadır. İnsan resursları, biznesin idarə edilməsi, təhsilin idarə edilməsi, təhsil sistemindəki problemlər və bu problemlərin həmçinin həlli yolları. Yəni perspektivlər, reallıqlar, növbədə biz nə gözləyir, hansı çətinliklər var və onlardan necə xilas ola bilərik. Bunlar haqqında danışırıq. Eyni zamanda biz müxtəlif təhsil konseptləri ilə tanış edirik bugün iştirakçılarımızı. Bu təhsil konseptləri yeni təhsil modellərinin yaranması üçün bir zəmin rolunu oynayacaq. Və mən əminəm ki, bugünkü forumda iştirak edən bu 400 nəfərin hər biri öz işlədiyi məktəbdə, öz təhsil müəssisəsində və gələcəkdə rəhbəri olacağı müəssisədə təhsilin daha uğurlu inkişafı üçün mühüm addımlar atmış olacaqlar. Çox sağ olun, Məhdim. Minnətdarım.